Bugün sizə günəşlə, yeni bir günlə günaydın deyirəm. Eləcə də quşların səsi ilə. Bugün təbiət ilhama gətirdi deyə bilərəm. Yəni, təbiət bu videonu çəkməyə məni ilhamlandırdı. İlham sözünü deməyək, esinləndirdi. Bir daha salamla, dediyim kimi təbiət məni ilhama gətirdi bugün bu videonu çəkməyə və ilham sözünü məncə başqa sözlə əvəz etməliyik. Çünki ilham sözü iqtidarda ilham adını çəkəndə başqa cür qıcıqlanma, assosiasiya yaranır. Xalqda bir başqa cür assosiasiya yaranır. Ona görə də ilhamlandım sözünü bəzən türkçə esinləndim deyirəm. Ancaq bəlkə dili bilənlər, daha çox dilçi alimlər İlham sözünün şövqə gətirdi də biraz biçər çıxır. Nəysə, bu sözü başqa bir sözlə əvəz etmək təklifini irəli sürürəm ki, bu assosiasiyalar olmasın. Vay bə, bir hadisəyə çox sevindim. Burada böyük bir zibillik var idi. Hamısını daş torpağın altına silib süpürüblər. Bizdə bəzən görürsən ki, cəmiyyətdəki zirzibili xalçanın altına süpürürləri. Burada da o böyük zibil dağı yoxa çıxdı, yəni yoxa çıxıbdı. Buna amma çox sevindim. Çox bərbad durumda idi bura. Bax, bunu da insan edir də. Baxın, burada putulka var, banka var. Onlar qırılsa, elə heyvanların ayağını, yəni taxıla bilər, yəni ayaqlarını sancıla bilər. Bax, bunları kim edir? Bir məxluq. Ona insan deyə bilərikmi? Xeyr. Həmin insanlar, bax, bunu edənlər malın peyininə danışırlar sonra. Vay bə, çoxdandır bu yolu gəlmirdim. Dediyim kimi, bugün təbiət ilhamı gətirdi məni. Və bu yol görün nə günə düşübdür. Çünki Zaqatalada may və iyun ayları dəhşətli yağışlar, qasırğa, dolu yağdı. Yəni təsəvvür edin ki, görün yolu da necə yuyubdur. Təbiət intiqam alır. Əlin qurusun, barmaqların çürüsün bu qabı bura atan. Keçən il belə yol boyu çox idi zibillik. Onları təmizləyəndə bəzi insanlar rastda çıxıb, deyirdilər ki, tək başına bunların öhdəsindən gələ bilməzsiniz. Amma da demirdim ki, tək başına nə olur, gəlsən də qoşul. Çünki bir insanda şuur varsa, özü qoşulmalıydı. Əksinə, özü də digər də qoşulmalıdır. Beləcə arta-arta biz elə bil şuurun, şuurlu insan olduğumuzu sübut edə bilərdik. Amma təəssüf ki, şuur burada işə yaramadı. Gördüyünüz kimi bura nədir? Təbiətdir. Videonun əvvəlində də bir dolu səhnəsini qoymuşam, hansı ki dolu yağanda çəkmişəm. Yəni dolu nədir? Təbiət hadisəsidir. Dolu olanda insanlar kimə yalvarır? Tanrıya, Allaha yalvarır. Deməli, təbiət kimə məxsusdur? Allaha. Və beləliklə, belə bir dua var. Deyir, Allah bizi təbii fəlakətlərdən qurtarsın. Çünki insan onun qarşısında aciz qalır. Amma çox vaxt o təbii fəlakətləri yaradan kim olur? İnsan oğlu özü. Və hər şey iş-işdən keçəndən sonra Allah yada düşür və əlini açır göylərə. Beləliklə, əlini açır hara? Göylərə və imdad gözləyir ki, Tanrı təbii fəlakətin qarşısını alacaq. Amma anlamır ki, Tanrı o yumruq boyda doluyla onun başını döyür, ağlını özünə gətirməyə çalışır, amma insanoğlu ağıllanmır. Ağıllansaydı, insanoğlu bax bunları təbiətə atmazdı. Təbiət də onu hansı şəkildə
sel, su, dolu, zəlzələ şəklində insanın özünə qaytarır. Tamam, bunu edənləri qoyaq kənara, susanlara bə nə deyək, susanlar eyni bədəli ödəmirmi? Ödəyir, özü artıqlaması ilə. Bəzən insan görürəm, deyir, gə filan şeyi eləyək, öz aramızda qalacaq, kimsə bilməyəcəkdir. Ya da zibili atır, deyir, aha, heç kəs görmədi. Amma mənim o insana baxanda deyirəm, ah, zavallı, axı, sən bilirsən bunu etdiyini, bir də Tanrı bilir, görür. Sən necə Tanrıya inandığını bildiyin halda, dediyin halda belə bir varlığın olduğunu belə deyək, qəbul etdiyin halda deyirsən ki, mən bütün bunları edim, heç kəs bilməyəcək və görməyəcək. Amma bütün bu yaradan, bütün bu təbiətin, hər şeyin bir hardasa, yəni dünyada, təsəvvür edin, kainatda bir dizayn edilib. Və sizə bir sualım var. Nədən şuurlu, yəni Allahın şuur verdiyi insan oğulları bunları edir? Yəni bunu bir insan etmir ki, insanlar edir. Nədən bunları edirlər? Və sonra nədən bu və digər pislikləri edib, təbii fəlakətlər olanda Allaha yalvarırlar? Yəni, özlərinin hansı vəziyyətə düşdüklərinin fərqində olmamaq buna deyərlər. Bəs tamam, bunu atanlar və buna susanlar. Siz deyirsiniz ki, susanlar eyni bədəli ödəmir. Soruşun din adamlarından. Susanlar da edənlərlə eyni bədəli ödəyir. Təbii fəlakət gələndə kimsəyə acımır. Beləliklə, əzizlərim, bir yolu yenidən bir gün gedərək başa çatırıq. Hansı ki, bu yolda yenə zibil atanlar var. Bu, belə deyək də, tamam da, bunu hakimiyyət nizama sala bilmir. Hər yerdə görürsünüz, bu belədir. Amma, bax, bu kəndin 4 dənə balaca kənd var. Hər birinin öz məscidi var. Hər gün o məscidə, əsasən 5-ci günləri, o qədər adam yığılır ki, və onlar gəlib, bax, bir günlük iməcidir, bir də insanlarla söhbət. Yəni, indiki dövrdə təşkilatlanma yeri məsciddir. Və kişilər, bax, bunu təşkil edə bilərlər ki, hər bazar günü, 5-ci günü iməcilik edək. Yəni, bax, bu əməli ilə o sirat körpüsündən də keçə bilər və Tanrının lütfünü qazana bilər. Çünki ancaq orada yazılır ki, insan ancaq əməlləri ilə keçə bilər o sirat körpüsündən. Və sən bu dünyada getdiyin yola baxıb orada qiymət verilir. Daha qurbanlıq bir xalq olub, qurban kəsməklə və bitki əti ilə kiməsə, bitki əti, heç o qurbanlığı da doğru düzgün paylamırlar. O ilə sən sirat körpüsündən keçə bilməzsən, yaxud da yiyib, içib, sıçıb yaşamaqla o tərəfdə sən o qıl kimi nazik sirat körpüsündən keçə bilməzsən, sən o bitkə ətini verdiyin qoç da sənin dadına çatmayacaq, əzizlərim. Ona görə də nə qədər gec deyil, ağlanın və heç olmasa öz üzərinizə düşənləri edin. Çünki dünya elə dizayn edilib ki, biz bir bütünük. Sən bu nizamı poza bilərsən, amma dünyanın, Tanrının, kainatın öz qanunları var. Beləliklə, əzizlərim, gəldi çayın kənarına çatdıq. Su nədir? Həyatdır.
Yəni dünya və bizim bədənimiz də 4 ünsürdən ibarətdir. Su, ot, torpaq, hava. Su artıq olanda nəyə dönür? Selə dönür, doluya dönür. Səni silib süpür aparır, təpəndən vurur ki, sənə nələr almaqsın. Ot doğru düzgün istifadə edilməyəndə bəzən də çox vaxt insanların ehtiyatsızlığı üzündən meşələr yanır. Zakatalada meşələr yanmışdı. Hətta yazıq eşşəklər, heyvanlar əziyyət çəkmişdi. Sonra hava, havanı bir dəqiqə səni tutub qoxsalar, sən ölürsən bir dəqiqə. Hava sənin yaşamındır. Yəni, nəfəs almaq və vermək qədər bu həyatda varsın. Və sən havanı zəhərləyirsən, insan oğlu. Torpaq. Torpağın qədrini bilməyəndə torpaq bir gün ayağının altından qaçır. Zəlzələ olur. 2012-ci il zəlzələsi nə tez unutdun, insan oğlu. Və beləliklə, əzizlərim, nə vaxt ki təbii fəlakətlər olur, bir balaca nəyəsə diqqət verirlər. Sonra isə yenə hər şey unudulur, yeni təbii fəlakətlərə qədər. Və bir daha bu video vasitəsilə öz ətrafınıza baxmağa çağırıram. Çünki, tamam, başqaları edir, amma siz susmayın. Hər kəs öz ətrafının təmizliyinə baxsa, hətta öz evinin qabağını təmizləyəməyən insanlar var. Deyirsən, həyət, bacası, evi, səliqəli, əblə nöqtə kimi, amma küçə, çölü, zibilli. Artıq o insan haqqında, evin içində nələr olur olsun, artıq o insan haqqında mənim fikrim sıfır olur, sıfır. Demək istədiyim odur ki, tamam, hakimiyyət eləmir, prezidenti eləmir, iqtidarı eləmir, məmuru eləmir, icrası eləmir, bələdiyyəsi eləmir. Barı sən elə. Barı sən, belə deyək, Tanrının sənə verdiyi bu nemətlərin qədrini bil. O ayaqqabıları, o bir şeyləri atan o iqtidar deyil ki. Demək ki, sən edirsən, səndən başlayır yuxarılar. Bax, mənim demək istədiyim budur. Və beləliklə, bu 4 ünsürün haqqını və beləliklə, bu 4 ünsürün ot, su, torpaq, havanın haqqını verməyinizi istəyirəm. Hər bir insan özünə düşəni etsəydi, susmasaydı, indi bütün ölkə zibilxana olmazdı, əzizlərim. Yolun gözəlliyinə bax da. İnsan bu yolu necə zibilliyər, necə əli qıyar? Necə qıyarsan sən təbiətə? Axı təbiət olmadan sən yaşaya bilməzsən ki. İnsan olur, sən ölsən təbiətə heç bir ziyanı yoxdur. Təbiət ölsə sənə ziyanı var.